Salam, bugün sizlərə ev şəraitində mayonez hazırlanmasını göstərəcəm. Gördüyünüz kimi bu mayonezin görünüşü mağazada aldığımızdan heç də geri qalmır, həm də çox dadlıdır. Tək fərqi ondadır ki, bunu özümüz hazırlayırıq və tərkibində heç bir zərərli maddə yoxdur. İndi isə mayonezi hazırlamağa başlayıq. Əvvəlcə blenderə 2 yumurta əlavə edib qarışdırırıq. Biraz qarışdırdıqdan sonra duz əlavə edirik. Sonra 2 çay qaşığı sirkə və 3 xörək qaşığı limon suyu əlavə edib qarışdırırıq. İndi isə 200 qram yağı blenderə az-az əlavə edirəm. Yağı əlavə edək üçün ehtiyatlı olmaq lazımdır. Çünki mayonezin alınmasında yağ əsas rol oynayır. Mayonez hazır olana qədər blenderi söndürmürük. Yağ qutarandan sonra diqqətiniz mayonezdə olsun. Çünki tez hazır olacaq. Normal mayonez görünüşünü alan kimi blenderi söndürün. Gördüyünüz kimi mayonez hazırdır. 15-20 dəqiqə soyucuda saxlasanız daha yaxşı olar. Mən şişə qabda bir həftə saxlamışam. Ondan çox saxlamağı məsləhət görmürəm. Çünki tərkibində kimyəvi maddələr yoxdur.